Ve bugüne kimi de ne kadar cevabını vermişiz. Daimi de o gün ondan ibaret geçir. Biz Azerbaycan genci vatan yolunda şehit olduk. Bizim sərəkimiz Başazadə Orxan Azimoğluna hərbi xidmətə fərqləndiyinə görə 3-cü dərəcəli medalı təltif olunmuşdur. İcazənizlə mən o medalı Nazim əlimə təqdim edirəm. Bir də Allah rəhmət eləsin. Biz fəxr edirik. Bizim sıramızda belə bir sərək olubdur və mən bütün burada iştirak edənin adına valideynlərinə, qohum əqrəbələrinə, bütün yaxınlarına öz minnətlarımı çatdırıram və hesab edirəm ki, bu torpaqda böyüyən hər bir kişi xeylağı olan bugünkü gündə fəxrlə yola saldığımız Orxanın yolundan getməyə hazır. Mən fəxr edirəm ki, mən şəhid atasıyam. Mənim balam son damla qanla kimi vuruşdu. Və düşmənləri geri oturtdu. Mən Azərbaycan xalqının bir daha əmin eləmək istəyirəm ki, nə qədər ki Orxan kimi balalarımız var, bir qarış torpaqlarımız belə heç zaman düşmən taxta altında qalmayacaq. Və vaxt gələcək, zaman gələcək, bütün torpaqlarımız, Şuşada, Xocalıda, bütün torpaqlarımız, demək, işğal altında olan köhnədən yenidən bütün torpaqlarımız hamısı azad olunacaq.